fikrimi ne de ifade edeyim ki bundan başka bir söz çıkarmasınlar. Yani öyle olmalı dışı tekmetler bunlar üniversite celal edilmez. Bunun da bir yolu var ki, niye mühendis dersi diyor? Bayağıları siz çıkışınızda başlığında özür söylediniz ki, müxtəlif peşe sahipleri bakın, vəkillər olsun, müəllimlər olsun, həkimlər olsun, hamısı öz ixtisasları üzrə ali təhsil alırlar, diploma alırlar. Buna baxmayaraq gəlirlər, yenə də keskin çəkirlər. İstəyir hakimlər olsun məsələn. İndi biz deyirik ki, jurnalist da, yəni mətbuat dördüncü hakimiyyət. Onda necə ola bilər ki, bax bu dördüncü hakimiyyətin nümayəndələri gözlərini bax bu testdən kənarda saxlasınlar. Mən hesab edirəm ki, həqiqətən vicdanlı jurnalistlər, bacarıqlı jurnalistlər, öz peşələrinə hörmət edən jurnalistlər. Bu məsələdə əslində məni dəstəkləməlidir. Mənim bu qaldırdığım məsələ yeri gəlmişkən deyim ki, bəziləri başlayıblar, bu xaricdən də mən görürəm ki, bu internet sitələri üzərindən çıxan ki, qanunda belə bir müddəa var, aslında qanunda belə bir şey yoxdur. Mən bunu təsdiq eləmişəm ki, bəli, orada 70-ci maddə var, jurnalistlərə vəsiqənin verilməsi. Həmin maddə ilə bağlı mənim tərəfimdən bu ideya irəli sürülüb ki, bu olsun.